22 yanvar akşam saatlerinde Ələt qəsəbəsində yerleşen karantin yoxlama postunda dövlət yol polisi əməkdaşının xidməti zamanı karantin qaydalarını pozduğunun əks olunduğu iddia edən görüntülər kanalımızın WhatsApp qaynar xəttinə daxil oldu. Görüntülərdə rütbəcə postda xidmət aparan digər yol polisi əməkdaşlarından yüksək olan bu yol polisi heç bir qoruyucu tibbi maskadan istifadə etmədən xidmət aparır. Vətəndaşların sənədlərini yoxlayır. Görüntülərdəki ən nəzərə çarpan məqam isə koronavirus əlamətlərindən biri olan burunaxması olması ehtimal olunan hərəkətlərdir. Cib dəsmalı ilə üz-burun nahiyyəsini silən yol polisi əməkdaşı heç nə olmamış kimi xidmətinə davam edir. Bir müddət maskasız görüntülənən polis əməkdaşı daha sonra maska əvəzi şərf ilə üzünü bağlayır. Bildiyiniz kimi Respublika ərazisində karantin qaydalarını nəzarət Daxili İşlər Nazirliyinə polis əməkdaşlarına tapşırılıb. Polis əməkdaşları tərəfindən karantin qaydalarının pozulması vətəndaşlar tərəfindən bir mənalı qarşılanmaya bilər. Qeyd edək ki, noyabrın 21-dən açıq havadakı ictimai yerlərdə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilməsi məcburidir.